Azərbaycanda son bir neçə həftədir həbslər artıb. Belə ki, Azərbaycan Xalq Cəbhəsi partiyasının bir neçə üzvü ya həbs edilib, ya işgəncələrə məruz qalıb. Səadət Cahangir məsələn 8 saat dindirilib. Elə bugün bir fəal Ramid Nağıyev 30 sutka inzibati həbsə məhkum edilib. Bu son həbsləri nə ilə izah edərdiniz? Bu həbslərin izahı çox bəsitdir. Əliyev rejimi üçün bu həbslər ilk dəfə deyil. Onlar daim zaman-zaman bu cür həbslərlə öz hakimiyyətlərini uzatmağa çalışıblar. Daim repressiya maşını, Əliyev rejiminin repressiya maşını daim fəaliyyətdə olub. Və bu gün də bu həbsləri öz aləmlərində onlar öz məntiqləri ilə onları məntiqli ilə düşünsə, bu cür əsaslandıra bilərik ki, onlar, yəni hal-hazırdakı vəziyyət onları heç cür qane etmir. Yəni sosial narazılıq, pandemiyanın yaratdığı iqtisadi böhran, onun fəsadları, neft qiymətlərinin sürətlə düşüşü, iqtisadiyyatın tənəzzülü də demək olar buna. Bütün bunların fonunda bir növ mümkün ola biləcək etirazları, istər sosial etirazlar olsun, istər siyasi tələblərlə olan etirazlar olsun, onları susturmaq üçün, yəni qarşıdan gələ biləcək etirazları susturmaq üçün preventiv addımlar kimi bu cür həbslərdən istifadə ediblər. Yəni bunu zaman-zaman ediblər, bunu tək Əliyev rejimi yox, digər rejimlər də öz hakimiyyətlərini qorumaq üçün ediblər. Və bu gün də biz Azərbaycana baxsaq, Azərbaycanda siyasi proseslərin önündə gedən partiya Azərbaycan Xalq Cəbhəsi Qurum Milli Şuradır. Təəssüflər olsun ki, digər partiyalar bir növ susma mövqeyi seçiblər. Ümid edirəm ki, yaxın gələcəkdə da onlar bu aktiv mübarizəyə qoşulacaqlar. Və lider də olaraq Əli Kərimlidir. Əgər bir şeyə, bir faktı da nəzərinizə satdırım, pandemiyadan öncə, yəni canlı yayımların bilirsiniz ki, ölkədə hamımız bilir ki, ölkədə media yox səviyyəsindədir. Yəni rəsmi kanallar hamısı dövlət nəzarətindədir. Yəni orada heç bir müxalifət nümayəndəsinin çıxış etməsi də mümkün deyil. Və son bir neçə ildə siyasi bloqerlərin fəaliyyəti və onların internet üzərindən canlı yayımlar etməsi və həmin o canlı yayımlara baxışların yüksək səviyyədə olması. Mən deyərdim, yəni Azərbaycan üçün çox böyük rəqəmlərdir. Yəni söhbət artıq minlərdən getmir, söhbət artıq 10 minlər baxışdan gedir və pandemiya şəraitində bu baxışların da daha da artması, təbii ki, bu hakimiyyəti biz nə qədər axmaq adlandırsaq da, onlar uzun müddətdir bu hakimiyyətdədirlər və hakimiyyətini də qorumaq yollarını bilirlər. Bunun üçün də Azərbaycan Xalq Cəbhəsi Partiyasının liderini Əli Kərim internetdə kəsə bilərlər, ümumiyyətlə Azərbaycanda internetini də məhdudlaşdıra bilərlər. Yəni bu hakimiyyətdən hər şey gözləmək mümkündür. Yəni bu gün əgər 30 sutqalıq həbslər də kifayətləndirilərsə, bu o demək deyil ki, sabah daha böyük repressiyalara əl atmayacaqlar. Mən bunu qətiyyən Azərbaycan xalqını və kimlərsə qorxutmaq üçün demirəm. Bu sadəcə reallıqdır. Bu cür metodlar digər ölkələrdə istifadə olunur. Siz toxundunuz bu məsələyə, amma daha ətraflı, yəni Ağcabə partiyasının sədri, siz də dediyiniz kimi, Əli Kərimli 20 gündən çoxdur ki, blokadada olduğunu deyir, interneti kəsilir, başqa yollara ayaqlar. Yəni bunun səbəbi nədir? Niyə məhz Əli Kərimli? Çünki yaxşı sualdır həqiqətən də. Yəni yenə də bayaq da vurğuladım. Təəssüf ki, bunu şəxsən mən dərin təəssüf sizlə qeyd edirəm ki, bu gün mübarizənin önündə olan həqiqi lider Əli Kərimlidir. Yəni başqası faktiki olaraq yoxdur. Biz bunu necə anlayırıq? Yəni böyük kütlələri meydana çıxarda biləcək. Düzdür indi, yəni bizim üçün böyük kütlə dediyimiz 10 minlərdir təəssüf ki. Yəni, könül istərdi ki, bu 100 minlər olsun. Yəni, dəyişiklik üçün də 10 minlər yetərli deyil. Bunu açıq demək lazım. Yəni, bu nəyəcə Azərbaycanda, dünyanın hər bir ölkəsində. Bəzi ölkələr var ki, Venezuelanın simanatı, orada 100 minlər də kifayət etmək, təəssüflər olsun ki. Yecanə lider Əli Kərimli olduğundan onun interneti məhdudlaşdırır. Onu həbs edə bilmirlər. Bir çox yəqin ola bilsin ki, Əli Kərimlinin həbsinin də yəni, fəsadlarını düşündükləri üçün onu həbs etməyə qarşılarına qoya bilmirlər. Amma baxın, adamın internetini əgər bugün kəsirlərsə, bugün adamı, yəni söhbət Əli bəydən gedir. Neçə illərdir pasportu yoxdur, hərəkəti məhdudlaşdırılıb, yəni ölkədən çıxışı yoxdur, hətta deyərdim regionlara səfər edə bilmir. Bütün bunların fonunda da bugün interneti kəsilirsə, ətraf mühitlə iflic vəzmə salırlar. Heç hakimiyyət heç zaman istəməz ki, yəni indiki şəraitdə, hər kəsin evdə olduğu şəraitdə, sosial şəbəkələrdə daha fəal olduğu şəraitdə Əli Kərimlinin etdiyi canlı yayımlara və xalqa müraciətinə 10 minlərdə yox, artıq 100 minlər baxsın. Bütün bunlar realdır. Əgər digər xaricdən olan blogerlərə, video blogerlərə
50 min, 70 min adam baxışlar olursa, təbii ki, 50 kəlimiyyədir, bundan artıq baxışlar olacaq. Yəni, biz bunu real rəqəmləri görürüz, siz də orada statistikanı aparsanız görərsiniz. Yəni, bu hakimiyyətin daim digər liderlər, yəni mən indi konkret adlar çəkmək istəmirəm, bu və ya digər formada yəni, susturula biliblər. Yəni, özləri nədənsə geri çəkilib susur və yaxud da nəyinsə müqabilində susturula biliblər. Lakin bugün Azərbaycanda susturula bilməyən bir lider var. O da AXC-nin sədri Əli Kərim. Təəssüf olsun, təəssüflər olsun. Mən də istərdim ki, Azərbaycanda daha çox liderlər olsun. Lakin bugün Əli Kərimlidir və bugün bütün basqılar da sırf Əli Kərimliyə və Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı yönəlməsi mən kifayət qədər məntiqə uyğun hesab edirəm. Müsavat Partiyası və Milli Şuranın İdarə Heyətinin üzvü Tofiq Yağqulu da bir aydan çoxdur ki, həbsdədir və bu müddət ərzində ona hətta heç təmiz paltaların verilməsinə belə icazə verilməyib. Sizcə nə üçün hakimiyyət bu cür tədbirlərə əl atır? Yəni, o artıq onsuz da həbsdədir. Nə üçün şərtlər bir az da çətinləşdirirlər? Yəni, bunun məqsədi nədir? Azərbaycan hakimiyyəti çox qisasçıl bir rejimdir. Gəlin, bunu da unutmayaq. Yəni, bu adamlar... Onların qarşısında baş əyməyən insanları, yəni istər repressiyalar şəraitində olsun, istər müxtəlif digər vasitələrlə satın alına bilən insanlar olsun, bu cür insanları sevmirlər, daim sındırmağa çalışırlar. Tofiq Yaqublu da öz mübarizə əzminə, Tofiq Yaqubluya qarşı baş verənlər, yəni bu ilk deyil, yəni bu tək Tofiq, təəssüf ki, bu tək Tofiq Yaqubluya qarşı, onun bütün ailəsinə qarşı bu repressiya uzun illərdir davam etdirdi. Yəni bunu xatırlatmağa ehtiyac yoxdur. Mən burada xof yaratmaq niyyətində deyiləm. Amma bütün bunların fonunda Tofiq Yaqublunun bu rejim qarşısında mərt durması, sındırılmaması, sınmaması təbii ki, Əliyev rejimində qisaslıq hissini daha da gücləndirir. Və Əliyev, heç bir rejim bu cür qəhrəmanların olmasını istəmir. Çünki onlar, belə deyək də, dırnaq arasında pis nümunədir. Yəni, bu cür insanlar öz mübarizələri ilə, öz şəxsi nümunələri ilə, o Amerikan ordusundan bir məşhur deyim var, lead by example, yəni öz şəxsi fərdi nümunə ilə liderlik etmək, öz şəxsi nümunələri ilə digərlərini də ruhlandıra bilərlər, digərlərinə də örnək ola bilərlər. Və bu örnəkdən Azərbaycan hakimiyyəti qorxur və bu cür insanları istənilən metodlarla sındırmağa çalışır. Və məhz həm də bu qisaslıqdır. Bunun başqa bir adı yoxdur. Bugün bir insana qarşı bu qədər repressiya olunması, bir siyasi quruma bir qədər baskı olunması sırf qisaslıq hissindən irəli gəlir. Əliyev, İlham Əliyevin şəxsən bu insanlara qarşı qisaslıq mövqeyi var. Bunun başqa səbəbləri də var. Mən indi onu da açıqlamaq istəmirəm. Yəni öz canlı yanımda bu dəfələrlə vurğulamışam. Aprelin 23-də Azərbaycan Ali Məhkəməsi Real Partiyasının sədri İlqar Məmmədov və hüquq müdafiəçisi Rəsul Cəfərov barəsində bəraət qərarı verib. Bu qərarlarla bağlı nə deyə bilərdiniz? Yəni bunun zamanlaması ilə bağlı. Mən bu qərarlarla bağlı, yəni fikrim bir mənalıdır ki, bu qərarlar təəssüflər olsun, təəssüflər olsun ki, bu qərarlar Azərbaycanda demokratik bir mühitin yaradılması, imicinin formalaşdırılmasına xidmət edir və bundan başqa belə fikirlər də var ki, hansısa razılaşmadan söhbətdir. Mən ümid edirəm ki, bu doğru deyil, amma yəni biz istənilən variantları nəzərdən keçirməliyik. Çünki baxın, yəni eyni cinayət işi ilə bağlı həbs edilmiş Tofiq Yaqubluya qarşı bu sizin bayaq verdiyiniz sualda kimi bəraət verilmir, əksinə o həbs atmır, əksinə ona heç belə deyək də paltara aparılmasına imkan verilmir. Çox baskı altında saxlanılır. Amma digər bir insana Ali Məhkəmə tərəfindən bəraət verilir. Yəni bu biraz bu artıq məntiqsizliyi ortaya çıxır. Yəni bu bəsitdir. Yəni mən burada başqa bir partiyanın liderini burada mən aşağılamaq niyyətində deyiləm. Amma yəni nəticə ortadadır. Nəticə ortadadır. Bu gün Əliyev rejimi özünə yəni zaman-zaman bunu edib, zamanında fazillər olub, qüdrətlər olub, yəni İqbal Ağazadlar, digər insanlar olub. İndi də yəqin ki, daha yeni adamlar islahatlardan danışmırlar, yeni hakimiyyət qurulmasından, kadr islahatlarından, nə bilim, yeni icra başçılarını dəyişirlər, birilərini tuturlar, birilərini qoyurlar, gənc kadrlardan danışır. Yəqin bu hakimiyyət artıq o köhnə müxalifət, özlərinə moral müxalifətdən də yorulub, yeni müxalifət yaradılmasına başlayıb. Yəni, burada bütün variantlar, yəni biz bu metodlar tək Azərbaycanda yox, bu çəkilmiş metodlardır. Bu metodlar hər bir yerdə istifadə olunur. Yəni dünyanın bütün rejimləri eyni metodlardan istifadə edir. İstər Rusiyası olsun, istər Venezuelası olsun, bütün rejimlərin özlərində moral müxalifət yaratması və bu müxalifəti nəzarətdə saxlanması tamamilə başa düşüləndirilsin.
Siz icra başçıları məsələsinə toxundunuz. Elə mən onunla bağlı sual vermək istəyirəm ki, son günlərdə bir neçə rayonun icra başçısı həbs olunub. Belə ən sonuncu İmişli rayonunun icra başçısı da William Hacıyev həbs olundu. Bu həbslərin səbəbini nə ilə izah edərdiniz? Yəni hakimiyyət həqiqətən də hansısa islahatla aparmaq niyyətindədirmi, yoxsa bunun arxasında başqa məqsədlər mi var? Yox, bu hakimiyyət islahat aparmaq qabiliyyətində deyil. Yəni bunu biz bir dəqiqləşdirək. Yəni bu istəsə də indiki bu hakimiyyətin islahat ən böyük Azərbaycan xalqına islahat töhfəsi olardı ki, seçki institutları bərpa edilsin, demokratik azad seçki keçirilsin, sərbəst toplaşma azadlığı bərpa edilsin, siyasi məhbuslar buraxılsın. Bu hakimiyyət Azərbaycan xalqına hətta pandemiya dövründə bir ailəyə 190 manat kimi gülünc bir rəqəmli məbləği verməyən bir hakimiyyətdir. Biz bu hakimiyyətdən hansı islahatları gözləyə bilərik? Bu icra başçılarının həbs edilməsi. Bunun arxasında təbii ki, müəyyən səbəblər durur. İstər yenə də deyirəm, bu hakimiyyətdəki resursların bir mərkəzdə cəmləndirilməsi, müəyyən vurulmuş Həliyev hakimiyyəti daxilində vurulmuş insanların, yəni kadrlarının aradan götürülməsi, belə deyək də bir növ gəncləşdirilməsi, İlham Əliyevin dilincə desək, ya yeniləşdirilməsi durur. Amma burada mənim üçün ən ikrah doğuran məsələ və təəssüf hissi də doğuran məsələ. Bu icra başçılarının həbsindən sonra biz görürük ki, yəni Əliyev rejiminə yaxın olan mətbuatda, istər onların kanalları olsun, istər internet resursları olsun, orada həmən bu icra başçısının evindən çıxarılan böyük məbləğdə pullar göstərilir. Və bu pulların göstərilməsi həqiqətən şəxsən məndə ikrah doğurur. O baxımdan ki, biz bir xalq olaraq bu pulları, biz oğurlanan pulları görürük və biz bunu normal qarşılayırıq. Dünyanın heç bir yerində, çox nadir dünyada ölkələr tapılar ki, bizimlə yəni eyni səviyyədə. Bilə-bilə ki, bizdən bu qədər, hətta bir imişli kimi, İmişli elə də belə varlı bir bölgə də deyil. Yəni, xüsusi bir zəngin ərazi də deyil. Yəni, İmişli kimi bir rayonun icra başçısının evindən, indi biz orada dəyək məbləği mən bilmirəm, amma orada yəni, paçka-paçka dollarlar və yaxud da avrolar çıxırsa, bu o deməkdir ki, bu rejim zaten bizim bildiyimizin əyani sübutudur. Xıddaya qədər korrupsiyanın içindədir. Yəni, əgər evində bu adamların nəqd pul bu qədərdirsə, təsəvvür edin, xarici şirkətlərdə nə qədər pulları var, offshore-da nə qədər pulları var, bank hesablarında nə qədər pulları var və biz bunu bilə-bilə, biz bir xalq olaraq buna susuruqsa, bu özü böyük bir problemdir. Son olaraq da belə bir sual vermək istəyirəm ki, bütün dünyada olduğu kimi Azərbaycanda da koronavirusun yayıldığı və bu virusa qarşı mübarizənin aparıldığı bir vaxt sizcə nə üçün siyasi səhnədə bu qədər hadisə baş verir? Yəni həm müxalifət fəallarının, həm də ki icra başçılarının həbsi niyə bu vaxt olunur? Yəni bu təsadüfdürmü, yoxsa qəsdən bu vaxt seçilib? Təbii ki, burada bu koronavirus mühitindən, yəni pandemiya mühitindən yararlanmaq istəyi də var. Amma yenə də bayaq ki, sualda dediyim kimi, bunun arxasında yəni müəyyən planların da həyata keçirilməsi var. Əliyev rejimi daxilində hakimiyyətin təmərküzləşdirilməsi və belə deyək də rejimi artıq sərf etməyən insanların, kadrların dəyişdirilməsi, klanlar arası savaş, bütün bunlar təbii ki, öz rolunu oynayır. Amma bunun fonunda iqtisadi problemlər də artıq, baxın, Azərbaycandakı iqtisadi durum əvvəlki iqtisadi durum deyil. Yəni, neftin qiymətinin kəskin aşağı düşməsi və digər amillər iqtisadiyyatın inkişaf etdirilməməsi, digər sahələrin inkişaf etdirilməməsi, sosial narazılığın artması, bütün bunlar Əliyev rejiminə imkan verir ki, pandemiya şəraitindən istifadə edib öz represiyalarını artırsın. Yəni, uğurlu bir şəraitdir. Bu tək, təəssüf ki, tək yenə də Əliyev rejimi yox, digər ölkələr dedilər. Yəni, dünyada nadir bir ölkələr var ki, məhz pandemiya şəraitində öz insanların, öz xalqına yardım etmirlər. Əvəzində onları daha da, belə deyək də, müxtəlif cərimələrlə, müxtəlif həbslərlə, söz azadlığının, ifadə azadlığının boğulması ilə, internetin kəsilməsi ilə, daha da onları represiyalarda boğmağa çalışırlar. Əliyev rejimi də bu rejimlərdəndir. Yəni, nə qədər ki,
İlham Əliyev Azərbaycan Respublikasının prezidenti istər pandemiya olsun, istər olmasın, Azərbaycan xalqını yaxşı heç nə gözləmir. Bunu Azərbaycan xalqına bəsit formada anlatmaq lazımdır. Və yeganə çıxış yolu da mübarizədir. Yəni meydanlardan keçən sivil mübarizə. Burada başqa bir yol yoxdur.